Bir ara öydən uzaqlaşmaq istədim. Verveşimi yığıb cırmaq istədim. Dədəm görüb qondu xəyallarıma, bıçağı götürüb özümə soxmaq istədim. Ha ha. Ayta. Ər tapmayıb özümə dərd qəm yedim. Səbr eləyib var yoxsuna lənət dedim. TikTok çəkdim axı başqa necə edim? Zəmanə ilə ayaqlaşmaq istədim. Bir ara teldən uzaqlaşmaq istədim. Yavaş yavaş kənarlaşmaq istədim. Gördüm alınmır, elə çox darıxdım. YouTube açıb məşhur olmaq istədim.